Birinci TV təqdim edir. Maşını boşaltmaq lazımdır, ayrı yol yox. Normal rayonlar boşalıb, hamı gəlib bura. Ben niyə dükkan icazı verirsem burada açsınlar? Bakıda mənim həyatım gərgin oldu, işsiz qaldım. Müalicə olunan xəstəlik deyil. Radio, televiziya kanallarının həyatına belə buraxmırdılar. Nəyin cəzası? Dilim diş durmurdu da danışırdım. İkinci Qarabağ savaşında mənim o əsgər maşım öz işini gördü. Heç bir ana özün oğlunu get öl deməz. Bir sıra paxıl musiqiçilər buraxa bilər. Din hər şeyi batırıb dünyada. O işlə məşğul olan insanların istedadı bu qədər. İndi müğənnilər mahnı istəmir. Toylarda musiqini satmırlar, adını satır. Meydanda hələ bizi asında. Onların üçünün heç birisini ideal müğənni hesab eləmir. Üzlərinə də deyil. Ordenlə, bu əxratların paylamağı ilə deyil. Mən başlasam saymağa benzin qurtarar maşında. Amma vəzifədədir. Hakimiyyəti var. Mən buna banditizm deyirəm. Hə. Və salam. Bitti. Birinci TV.